Yox olarsınız siz də elə zəlil olarsınız. O sizin əlinizə zəlil olur. Siz də Allahın əlinizə zəlil olur. Sən bir dəqiqə qapıdan burada yoxsa aşağıda? Aşağıda gündüşür, beyancıdır. Biraz yol verin zəhmət olmasa. Siz də qanınızda. Buyurun. Söndürün telefonu. Onu çək, mən də çəkəcəm. Çox təəssüf ki, Ali Məhkəmə əvvəlki qanunsuz qərarı qüvvətində saxladı. Bilirsiniz ki, Əbülfəz Bünyadov digər Nardaran məhbusları kimi burama ittihamlarla həbs olunub. 20 maddə üzrə 15 il müddətinə azadlıqdan məhrum edilib. Amma Əbülfəz Bünyadovun bir xüsusi cəhəti də var. Ona 2 güllə vurulub onurğasından. Orqanizminin 80% işləmir və belə bir vəziyyətdə 80% iflic bədənlə onu həbsə saxlayırlar və bu gün də 15 illik qanunsuz həbs qərarı qüvvəsində saxlanıldı. Bir daha sübut olundu ki, İlham Əliyevin məhkəmə islahatı ilə bağlı dedikləri tamamilə əsassız imiş. İndiyə qədər necə Azərbaycan məhkəmələri repressiya elementi idi, indi də yenə də repressiya elementi olaraq qalır. Heç nəzərə almadılar bütün vəkillərin gətirdiyi arqumentləri. Cinayət işinin bütövlükdə qurama olması məsələsi bir məsələdirsə, digər məsələsi insanlıq məsələsidir. Bilirsiniz, heç bir halda insanlara verilən cəza, məhkəmə cəzası işgəncə kimi qiymətləndirilməməlidir, qisas kimi qiymətləndirilməməlidir. Cəzanın məqsədi insanlara əzab vermək olmalı deyil, cəzanın məqsədi işgəncə vermək olmalı deyil. Amma bugün çox təəssüf ki, xüsusilə Əbülfəz Bünyadova verilən cəza məhz işgəncə xarakteri daşıyır. Çünki bu şəkildə o adama 4-5 nəfər adam çətinliklə baxır, onlar heç biri boşlu deyirlər. Məhbus həmkarları ona kömək eləyir, adam özünü idarə eləmək imkanında deyil. Bu vəziyyətdə də Azərbaycan məhkəmələri həmin o repressiv qərarı qüvvəsində saxladılarsa, deməli ki, Azərbaycan xalqına, onun fərdlərinə nifrət davam eləyir. Çox təəssüf ki, Azərbaycan vətəndaşlarının ümumi vicdanına yazılır bu haqsız qərar. Biz hamımız çox təəssüf ki, müasirləriyik bu ədalətsizliyin ki, bugün Azərbaycan vətəndaşlarına bu şəkildə divan tutulur. Əbülfəz Bünyadov və bütün haqsız yerə və qeyri-ədalətli və qeyri-adekvat cəza alan vətəndaşlarımıza dəstəyimiz bundan sonra da davam edəcək. Amma Əbülfəz Bünyadov kimi belə bir insanlıq dramı yaşayan insanlara dəstəyi yalnız ictimai-siyasi təşkilatlar verməli deyil. Mən Azərbaycan vətəndaşlarına müraciət edirəm ki, bu nə siyasət məsələsi deyil, nə ideologiya məsələsi deyil, nə dəyərlər məsələsi deyil, bu insanlıq məsələsidir. İnsansansa, sən bu adamın bu faciəsinə biganə qalmamalısan. Və mən bütün həmvətənlərimi Əbülfəz Bünyadova qarşı bu qəddar davranışa etiraz etməyə çağırıram. Sağ olun. Allah kömək edin. Prosesdə iştirak eləmədi, amma heç bir şey... Yəni, biz gözləmirdik hansısa bir formada məhkəmədə, çünki birbaşa özümüzün məhkəmələrdə qurban olmuşuq. Yəni, məhkəmələrdə bizi günahsız ittiham ediblər. Məhkəmədə şəraitdə keçir, biz onun canlı şahidi olmuşuq. Valla, deyiləsi söz yoxdur, elə bilərəm ki, hər şey göz qabağındadır. Çox təəssüf edirəm ki, bizim gözəl ölkəmizi bu vəziyyətə qoyublar. Çox təəssüf edirəm bu barədə. Yəni, hər şey göz qabağındadır. O, Həzrət İbrahim əleyhissalamı atırlar odun içinə. Biz bura gəlməyə niyyətimiz olub ki, hansısa bir formada sabah Allah Taalanın qarşısında öz vəzifəmizi icra eləmiş kimi ən azından göstərək ki, biz buradaydıq, bizim əlimizdən bu gəldi, bizim əlimizdən bundan artıq gəlmir. İbrahim Peyğəmbəri oda atanda bir sərçə ağzında su gətirir.
odu söndürməkdir. Həzrət İbrahim baxır ona gülür, gülümsəyir. Deyir, sən hara, sənin ağzındakı bu bir damcı su hara, bu odu söndürmək hara. Sənin cavabı çox məntiqlidir, deyir, mən öz səhvimi, mövqeyimi göstərirəm burada. Bu ilə bildirmək istəyirəm ki, mən İbrahimiyəm, mən haqq tərəfdarıyam. Bizim burada olmağımız da inşallah ki, bu cür nədir ki, biz bildiririk ki, biz haqqın tərəfindəyik və nəinki Hacı Əbülfəz Bünyadova, digər qardaşlarımıza da, digər insanlar, hətta qadınlarımız müəyyən müddətdə həbsdə oldular. Bu, hər bir şey göz qabağındadır. Elə biləm ki, bundan bu yana söz bitib, sözün bitdiyi yerdir bu. Hər birimizə təşəkkür edirəm ki, dəstək verdiniz. Allah sizlərdən razı olsun. İnanırıq ki, yəni o səhvlər davamlı olmaz bundan bu yana. Çünki səhvlərin davamlı olmağı gələcəkdə böyük fəlakətlərin əsasını qoyur, bəlkə də fəlakətin əsası qoyulur. Bu ölkə bizimdir, bu vətən bizimdir, bu dövlət bizimdir. Bunu qorumaq da bizim vəzifəmizdir. Allah hər birinizdən razı olsun. Çox sağ olun.